Şərab istehsalı ilə məşğul olan sahibkarın texniki çətinliyi var. Əməkdaşlarımız yeni şərab məhsulları istehsal etməklə ixrac imkanları genişləndirmək istəyən sahibkarların problemlərini araşdırıblar. Sahibkarlar nardan istehsal edilən şərab üçün texniki şərt almaqda çətinlik çəkirlər. İstehsalçılar deyir ki, nar şərabına xarici ölkədə tələbat böyük olduğundan bu məhsulun ixracının artırılmasına ehtiyac yaranıb. Problem aradan qaldırılarsa, istehsalı genişləndirməklə xarici bazarlara daha çox nar şərabı çıxarmaq istəyi mümkünə çevirirlər. Bizdə işləyənlər də Rusiyanın standartlarını əsas götürürlər ki, ruslar yazır ki, meyvə şərabları hazırlayanda üzüm şirəsindən istifadə eləmək olmaz. Onlarda nar şərabı yoxdur, yaxı ona görə də yazırlar. Ancaq mənim fikrimcə, narın turşunun aşağı salmaq üçün 10%-ə qədər digər şirələrdən əsasən də üzüm, qırmızı üzümdən istifadə olunmasa daha məqsəd uyğun olardı və xarici eksport imkanlarını artırardı. Arzu edərdim ki, bu çətinliyin də qarşısında biz tezliklə alaq, özümüz üçün yeni bir texniki şərt alaq ki, öz texniki şərtimiz əsasında da dünyaya eksport elətdirək. Bizim qablaşdırdığımız şərab məhsulları, deməli, onlar ki, Azərbaycandan əlavədə xarici ölkələrə ixrac olunur. Xarici ölkələrdən Almaniya, məsələn, Kitaya, sonra İzrailə buradan biz şərabları ixrac edirik. Sahibkarlar bununla kifayətlənmək istəmir. Hədəf ölkədə yeni texnologiyalar əsasında şərab istehsal etməklə mövcud müəssisələrin istehsal imkanlarını artırmaqdır. Yeni bir texnologiyadan biri isə üzüm gilələrinin içərisində, yəni hər bir gilənin içərisində ayrıca qızdırma aparmaqla daha yüksəkli, keyfiyyətli şərablara nail olmaqdır. Bütün bu məqsədlə də yeni bir zavodun açılması vacib idi və biz bu zavodu açdıq ki, bu öhdəlikləri yerinə yetirə bilək, Respublikamızda daha yüksək keyfiyyətli şərablar istehsal edək ki, bu şərabları həm xalqımız bəhrələnsinlər, həm də xarici eksportu artıra bilək. Yeni avadanlıqlarla təsis olunmuş bu müəssisə işə düşdükdən sonra, əvvəlki müəssisədən fərqli olaraq, bu müəssisə ayda 3 milyon şərti butulka doldurma gücünə malik olacaq. Sahibkarlar bildirir ki, 5-6 il öncə salınan bağlar hesabına daha keyfiyyətli məhsullar istehsal olunacaq. İxrac məqsədli meyvə araqlarının da istehsalı genişləndiriləcək. Bunun üçün Şirvan meşələrindəki cır meyvələrdən xam mal kimi istifadə ediləcək. Şirvan meşələrində bilirsiniz ki, çoxlu miqdarda cır alçalar, cır göyəmlər var ki, istifadə olunmadan qalır və məhv olurlar. Biz onlardan meyvə araqları istehsal edəcəyik. Təkcə bu deyil, hal-hazırda 5 hektara yaxın sahədə də biz tut ağacları əkmişik. Tut ağaclarını əkməkdə də məqsədimiz ondan ibarət ki, Azərbaycanı dünyada tanıtdıran, meyvə arağı olan, vodkası olan tut arağlarının da inkişafına səbəb olaq ki, artıq MDB ölkələrində deməsinlər ki, tut və zoğal arağı ermənilərin milli içkisidir. Bundan əlavə ölkədə fransız texnologiyası əsasında şampanlar, yaxın vaxtlarda isə ilk dəfə olaraq alkoqolsuz şərab istehsal ediləcək. Bu da əlavə salınacaq üzüm bağlarının hesabına reallaşacaq. Nəticədə Azərbaycana gələn turistlər Avropa yox, məhz yerli Azərbaycan sortlarından hazırlanan şərablara üstünlük verəcək ki, bu da əlavə gəlir mənbəyi deməkdir. Elmir Həsənov, Aqil Əsədov, Ağsu.